Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Oxu24.com bildirir ki, Ukraynanın Yaponiyanın səfiri Sergey Kursunski bu barədə Facebook profilində məlumat verib. Onun sözlərinə görə, Yaponiya Ukrayna pulsuz olaraq zirehli jiletlər, dəbilgələr, çadırlar, qış geyimi, dərman preparatları, elektrik generatorları, kameralar fövqəladə vəziyyətdə istifadə etmək üçün müxtəlif avadanlıqlar və cihazlar verəcək.